Hacıyev küçəsi. Bu küçədə məşhur yerlər hədsiz dərəcədə çoxdur. Azərbaycan musiqisinə aidiyyatı olan bir binanın qarşısındayıq. Bu binada bir zamanlar məşhur bir mağaza yerləşərdi. Təranə mağazası. Musiqi aləminə aid nə vasitə varsa hər birini buradan almaq mümkün idi. Bu binanın özünün də adı vardı. Bəstəkarların evi. Biz bu evdə yaşayan Tofiq Quliyev, Süleyman Ələsgərov və digər görkəmli Azərbaycan bəstəkarlarının evləri ilə sizi tanış etmək istəyirik. Odur ki, yolumuz həyətədir. Mən səni gördüm ay ışığında, könlümü verdim ay ışığında. Tez geldi hicran, ayrıldık ama ay ışığında, ay ışığında. Hiç bilmirəm kim küfürdür, sən mi məndən, mən mi səndən? Heç bilmirəm kim küfürdür, sən mi məndən, mən mi səndən? Dolanırıq xeyli vaxtdır, mən də gündən, sən də gündən. Dolanırıq xeyli vaxtdır, mən də gündən, sən də gündən. Dolanırıq xeyli vaxtdır, mən də gündən, sən də gündən. Niyə birdən yoxa çıxdı o bəxtəvər gülüşlər? Niyə məni belə yıxdı? Niyə məni belə yıxdı o bəxtəvər gülüşlər? Necə böyük biz dənizi, aldatmayan bir-birimiz. Necə böyük biz dənizi, aldatmayan bir-birimiz. Sirdaş. Görkəmli bəstəkarlarımızın mənzillərini mən buradan sizə göstərəcəm. Beləliklə, hər bir blok, hər bir mərtəbə Azərbaycan incəsənətinin bir tarixidir. Diqqət yetirin, birinci blokda 5-ci mərtəbədəki o eyvan Xəyyam Mirzəzadənin mənzildir. Xəyyam müəllim Azərbaycan incəsənətinə çox gözəl əsərlərlə öz adını əbədi olaraq yazdırıb. Təkcə 7 Oğul İstərəm bədii filmində səslənmiş o əsəri dinləmək, o əsərə bir diqqət yetirmək kifayət edər. Hədsiz dərəcədə möhtəşəm bir klassik əsər olmaq etibarilə sanki bu filmi üçün, sanki bu filmi daha da doğğunlaşdırmaq üçün yazılmış ən möhtəşəm bu və digər əsərlərin müəllifi Xəyyam müəllimdir. Xəyyam müəllimi adını çəkərkən hər zaman yadıma çox qeyri-adi duzlu zarafatları və bir də gəzintisi yadıma düşür. Bu əsəri dinlədikcə adam gəzməyə getmək istəyir. Bir daha xatırladım ki, bəstəkarlar evində birinci blokda, 5-ci mərtəbədə olan mənzil Xəyyam Mirzəzadənin mənzilidir. Xəyyam Mirzəzadə ilə üzbəüzdə Azərbaycanın fəxri sayıla biləcək daha bir görkəmli bəstəkarımız Arif Məlikovun mənzili yerləşir. Arif müəllim, qeyd etdiyim kimi, sonuncu mərtəbədə yaşayır Azərbaycan kinosunda.
Azərbaycan teatrında, Azərbaycan mahnı janrında, Azərbaycan klassik əsərlərində, baletlərdə yazılmış musiqilər əvəz olunmazdı. Sehirli Xalat bədii filmi. Uşaqlar üçün çəkilməsinə baxmayaraq, böyüklərin də ən çox sevdiyi filmlərdən birində səslənmiş ecazkar musiqi Arif Məlikovundur. Və yaxud 26-lı Bakı Komissarı bədii filmi üçün Arif müəllimin bəstələdiyi musiqilər əvəz olunmazdı. Klassik əsərlərlə Arif müəllim adını Azərbaycan incəsənətinə böyük hərflərlə yazdırıb. Təkcə Məhəbbət Əfsanəsi baletinin adını çəkmək kifayət edər. Rusiyanın məşhur teatrlarından biri neçə illər öz teatr mövsümünü məhz Məhəbbət Əfsanəsi ilə başlayıb. Həm Xəyyam müəllimə, həm Arif müəllimə Allahdan uzun ömür və can sağlığı arzu etmək istərdim. Qoy Azərbaycan naminə yaşasınlar, yaratsınlar, öyrətsinlər və biz də onlardan baxaq və öyrənək. Ömrünüz uzun olsun. Azərbaycanın görkəmli bəstəkarı Süleyman Ələsgərovun ad günü idi. Təvəllüd günü münasibəti ilə onu həm təbrik etmək, həm də haqqında veriliş hazırlamaq üçün evlərinə yollandım. Ünvanını öyrəndim. Onlar söylədilər ki, Hüsacıyev küçəsi 23 ünvanda bəstəkarlar binasında 4-cü mərtəbədə yaşayır. Böyük məmnuniyyətlə təşrif buyurdum. Qapını həyat yoldaşı Ağgül xanım açdı. Süleyman müəllim xəstə idi, özünü yaxşı hiss eləmirdi, amma buna baxmayaraq, yataqda olmasına baxmayaraq, özünə məxsusluqla qəbul etdi. Xeyli söhbət etdik. Veriliş üçün lazım olan zəruri materialları təqdim etdi. Amma xahiş etdi ki, hökmən verilişdən sonra ona qaytarım. Veriliş efirə getdikdən sonra yenidən mən bura təşrif buyurdum. Gəldim, Süleyman müəllim çox razılıq elədi. Bu bizim ilk və son görüşümüz idi. Həmin mənzil 4-cü mərtəbədədir. 4-cü mərtəbədəki bax bu eyvanlı, şüşəbəndli mənzil Süleyman Ələsgərova məxsusdur. Bu günlərdə Ulduz operettası əsasında bədii filmi göstərirdilər və mən bu filmə yenidən böyük həvəslə baxdım. Oradakı musiqidən zövq aldım. Musiqisi Süleyman Ələsgərovundur. Yazarsan ki mən Mən gülüm Sərov, həm ciddi, həm də şən gülüm Sərov. Şən gülüm Sərov. Əcəb də şəndir, lapət tökəndir. Yazarsan ki mən, eylə ki saldım, bu kənddə vətən, mən gülüm Sərov. Şən gülüm Sərov. Əcəb də şəndir. Lapət tökəndir. Kiçik əmi uşaqların xüsusi dərnəyə gedirdilər. Dərnəkdə balaca uşaqlara mahnılar öyrədirdilər. Yer altında nələr gördüm,
yer altında şəhər gördüm. Metrodur metro. Və digər mahnılar. Uşaqlar üçün iş görmək müqəddəs bir işdir və çox lazımlı işdir. Uşaqların gələcəkdə böyük savadlı insan olmaları üçün, uşaqlıq dövründə onların formalaşması üçün əziyyət çəkən Azərbaycan bəstəkarlarından biri Oktay Zülfüqarov. Çox gözəl bir insan. Bəstəkarların binasında 2-ci blokun 5-ci mərtəbəsində, yuxarıda ən sonuncu mərtəbədə gördüyünüz o mənzildə yaşayır. Oktay müəllim hədsiz dərəcədə hövsələli bir insandır. Oktay müəllim uşaqlar üçün çox sadə mahnılar bəstələyən insandır. Nəzərə alın ki, təxminən 30 ildən yuxarıdır ki, uşaqlar üçün heç kəs artıq mahnı bəstələmir. Və uşaqlar həmin o mahnıları yenə də uşaq sadəliyi ilə ifa edirlər. Müəllimdən bir mərtəbə aşağıda Azərbaycan incəsənəti və mədəniyyəti üçün görkəmli işlər görmüş daha bir bəstəkarımız Ramiz Mustafayevin mənzili olub. Ramiz müəllimin dolğun əsərləri Azərbaycan incəsənəti üçün hər zaman çox dəyərli əsərlər sırasında olacaq. Onun həyat yoldaşı Yelena xanımın piyanoda müşayiəti isə xüsusi olaraq vurğulanmalıdır. Bu insanlar Azərbaycan incəsənətinin görkəmli şəxsiyyətləridir. Udam, hekki salam, udam.